Azərbaycan Milli Elmlər Akademiyası Humanitar Elmlər Bölməsinin ümumi yığıncağı keçirilib. Öncə bölmənin tərkibinə daxil olan elmi tədqiqat müəssisələrinin nailiyyətlərini özündə əks etdirən kitab və jurnallardan ibarət sərgi ilə tanışlıq olub. Tədbirdə Akademiyanın vitse-prezidenti Akademik İsa Həbibbəyli, bölmənin akademik katibi Akademik Teymur Kərimli, büro üzvləri, müvafiq elmi müəssisənin rəhbərləri, elmi katibləri və aidiyyatı üzrə dəvət olunmuş şəxslər iştirak ediblər. Tədbiri giriş sözü ilə açan Akademik İsa Həbibbəyli il ərzində Humanitar Elmlər Bölməsinin ölkə başçısının sərəncamları əsasında bir sıra mühüm tədbirlər keçirdiyini, sambalı çap əsərləri, monoqrafiyalar ərsəyə gətirdiyini, qabaqcıl elmi tədqiqat işlərinin müdafiə olunduğunu diqqətə çatdırıb. İlk olaraq Humanitar Elmlər Bölməsinin elmi müəssisələrində 2019-cu ildə aparılmış elmi tədqiqat işlərinin yekunlarına dair hesabatlar dinlənilib. Hesabat məruzələrində cari ildə bölmənin institutlarında əldə olunan mühüm elmi nəticələr, Azərbaycan Respublikası Prezidentinin sərəncamları və dövlət proqramları çərçivəsində həyata keçirilmiş tədbirlər, ölkə başçısının Azərbaycan Respublikasında 2019-cu ilin nəsimi ilə elan edilməsi haqqında sərəncamına müvafiq olaraq görülmüş işlər öz əksini tapıb. Eyni zamanda məruzələrdə qeyd olunub ki, 2019-cu ildə dövlət başçısının Akademik Məmmədağa Şirəliyevin, Akademik Məmməd Cəfər Cəfərovun, Akademik Həmid Araslının, Cəfər Cabbarlının və Cəlil Məmmədquluzadənin yubileylərinin qeyd edilməsi haqqında sərəncamlarının icrasından irəli gələn bir sıra tədbirlər həyata keçirilib. Tədbirdə Nizami Gəncəvi adına Milli Azərbaycan Ədəbiyyatı Muzeyində Ədəbiyyat Nəzəriyyəsi, Ədəbi Təhlil və Tənqid İxtisası və Məhəmməd Füzuli adına Əliyazmalar İnstitutunda Tarixşünaslıq, Mənbəşünaslıq və Tarixi Tədqiqat Üsulları İxtisası üzrə doktoranturaya qəbul və dissertantlar üçün minimum imtahanlarının keçirilməsi ilə bağlı proqram və test bankının təsdiqi məsələləri də müzakirə olunub. Sonra bir sıra kadr məsələlərinə baxılıb. Nərmin Abbaszadə, Ramil Əzizov, Fərid Həşimov, Elm TV.